Hansı partiyalar əsasən iqtidar partiyası Yeni Azərbaycan Partiyası bir qanun layihəsi ortaya çıxartdı və yaxud da dedi ki, müxalifətdən kimin nəsə qanun layihəsi gəlsin, dəyirənim masada müzakirə edəyək. Və yaxud da biz deyirdik, biz dəyirənim masa keçirilsin. Adi bir şey deyək, Şuşada bu qədər tədbirlər olur. Birində müxalifət partiyası nümayəndələri təmsil olunmalıdır. Niyə? bəs müharibə daxil bütün sənədlər bir yerdə imzalanırdı. Müharibədə Ermənistan əleyhinə ictimai birliyi, müraciətlər zətd hamısında bütün partiyalar bir yerdə imza atırdılar, yəni Azərbaycan partiyası. İndi necə olur ki, yəni Yenə... baxın heç Cəmiyyətə təsir imkanları olmayan TikTok bloqerləri, nə bilim YouTuberlər filanlar ki, yığılıb gedirlər beynəlxalq tədbirlərdə uşaqda iştirak edir, amma bir müxalifət partiyası və ya onun nümayəndəsi olmur. Bu yenidən hakimiyyət daxilində müxalifəti görməməzdikdən gəlməyə çalışan qüvvələrin güclənməsidir deməkdir. Sən nədir? Sən özün öz müxalifətinə status verməyəcəksə, sən özün öz müxalifətinə güc verməyəcəksə, heç kim sənin müxalifətini ciddi almayacaq və sənin müxalifətin gücsüz olacaqsa, ölkənin müxalifəti. Sənxan baxın, bir ölkənin müxalifəti gücsüzdüsə, o ölkənin immuniteti yoxdur. Xarici güclərə qarşı, xarici müdaxiləyə qarşı immuniteti yoxdur, 0 səviyyəsindədir. Bu nə? Yaxşı, əgər çalışılırsa ki, çoxpartiyalı sistem də inkişaf olunsun. Eləyək lap yaxşı. Ağ parti bu gün gün hər gün onlarla üz-müraciət edir. Həftə ərzində yüzlərlə biz üz qəbul edirik, amma bal çatdırmırıq axı. Dövlət nə, nə maddi baxımdan, nə siyasi baxımdan, yəni olmur belə. İndi məsəl prezident deyir ki, biz eksperiment eləyirik. İcra hakimiyyətlərini dəyişirik, səlahiyyətin nümayəndələri filan alınsa alınmayacaq. Bilirsiz niyə? Hı? Çünki Eyni idarəetmə fəlsəfəsi, eyni yanaşım və eyni e, kadr seçmə ə mexanizmi necə fərqli yanaşıla bilər? Necə fərqləndirici qoyula bilər? Nə zərərət yox. Baxın, əgər korrupsiyadan uzaq məmurlar gələrsə, necə? yəni belə deyək, korrupsiyalaşmış o təbəqədən yox, yeni, dosyesi təmiz insanlar Kəmələddin gələrsə, Kamil Əliyevin bəyanatında işdizdə o, o köhnələrlə mə, köhnələr, bağlı. təzələrlə, hə, təzələrlə bağlısı deyir deyil ki, bu gördünüz, heç köhnə-təzə deyil. Yəni nə qədər yenilər var həbs olunan. Hı. Yəni bilirsiz, bu ondan aslı deyil. Baxın, əgər qərarı mən verirəmsə pulman ayırıramsa, izranı mən, mən eləyirəmsə, yoxlamanı mən eləyirəmsə, mən burada yeyinti eləyəcəm. Nəzarət mexanizmi yoxdur. Müxalifət bütün ölkələrdə, dünyanın hər yerində, ən inkişaf elmiş ölkəsindən tutanda banan ölkəsinə qədər, banan yeyənlərə qədər, indi bu aşağılamaq kim olur? 3-cü ölkələrə qədər Həl. E, müxalifət təftiş rolundadır, təftişçidir. Biz də müxalifəti sıradan çıxardıq, sonra deyirlər ki, bizdə niyə belə? Qaradaş, sən əgər səni nəzarət edən yoxdusa, sən təbii ki, yeyəcəksən. Doğru. Parlamentdə əgər əks fikir deyən yoxdusa, parlamentdə istədiyin qərarı çıxardacağsan da. Parlamentdə səndən mübarizə aparan yoxdusa, Salbəbov gətirəcək pensiya yaşını 100-ə qaldıracaq, hərbiçilərin pensiyasını ləğv edəcək. Məsələn, sənə əgər təlif şurasında səndən mübarizə aparan müxalifət tərəfi yoxdusa, sən gətirəcəksən qazın da qiymətini qaldıracaq, işin də qiymət. Bu etraz edənlər olur. Bax məraq Həmi, ki, hə. Nə dərəcədə. Olur. Çox az olsa belə, yəni Həmi etiraz, etiraz edənlər edəcəcə... sonra gediblər parlamentdə o qərarın lehinə səs verdilər. Hmm olur. Yəni baxın, real müxalifət formalaşmalı idi. Yeri gələndə o müxalifət iqtidara problem də yaratmalı idi. Amma mən sizə deyim, e, yerli və milli müxalifətin dövlət naminə iqtidara yaratdığı problemlər xariclərin yaratdığı problemlərdən qat-qat yaxşıdır. Ən azından bilirsiniz ki, bu vətən uğrunda, millət uğrunda yaradılar.